Salam aleykum, hamını yeni videodan salamlayıram. Demək, bir hardasa bir aya yaxın müddətdir ki, Boltum atılıb, bilənlər bilir. İndi yaxından, nə bilim, WhatsApp qrupunda falan, yaxın ətrafda olan uşaqlar bilir. Nəhayət ki, açıldı. Amma taksi vlogu çəkmirdim. Niyəsə biraz həvəsdən düşmüşdüm. Həm də telefonumu yeniləmişəm, yəqin ki, son videolarda gördünüz, Pixel 8. Tərslikdən indi ona arxalıq, yəni kabura sifariş verməmişdim, yadımdan çıxmışdı. Təzədən bir kaburana sifariş verdim. Həm də telefonu saxlamaq üçün bir-iki şey aldım. Biri də elə avtomobil üçündür. Nə bilim, video registrator zaten olardı burada da. Həm sözüm onda yox. Qaydaq Bolta, Boltum necə açıldı, qısaca o haqda danışacağım. İndi nə edirəm, nə iş görürəm və videolar yox idi uzun müddətdə. O yüzden dedim ki, sizə bir yeni video çəkim. Demək, Boltum mənim, yəqin ki, bilənlər bilir, bilməyənlər üçün köhnədən izləyə bilərsiniz. Tam olaraq orada açıqlama vermişəm. Hətta bu taksi videosu çəkdiyim günü, yəni 8 mart günü baş verdi və təxminən iyun ayının əvvəli idi, açıldı. Biri idimi, ikisi idimi, Qurban Bayramı ərəfəsində. Blok olduqdan sonra mən nə elədim? Blok olduğum günün 8 mart günü bayram günüydü. 9-u işləmirdi. Ayın 10-u günü mən getdim Boltum baş ofisinə, Ayna Sultanovada yerləşən və dərdimi danışdım. Qısaca bir-iki cümlə ilə desək, yəni mənim bloka atma səbəbləri o olmuşdu ki, ilk öncə bunu demişdilər ki, güya mən iki device-da, yəni telefondan belə deyək, istifadə eləmişəm. 2 IP adres düşüb ora. O yüzden bloka düşmüşdü. Elə işlədiyim yerdə fotokontrol istədi. Fotokontroldan hətta keçməmişdən qabaq ora blok sözü gəlmişdi. Bildirir. Bildiyiniz kimi mən bir neçə il taksi vloglarda çəkəndə yəqin ki, görənlər görüb, izləyənlər. Mən demək, BYD Destroyer sürürəm və Destroyer'ın ekranında bura Bolt proqramı və izin hamısını yazmışdım. Həm özümə rahat idi, həm video çəkilişlər vaxtı, yəni böyük bir ekranı çəkib də sifarişləri göstərmək falan, bunların hamısı rahat olduğu üçün elə məhz buradan işləyirdim. Heç bir də problem olmurdu. Fotokontrol sıxanda demək, qaydırdım telefona, əgər planşetdəyəmsə. Fotokontroldan keçirdim. Telefonda sadəcə olaraq bağlıydım, heç çıxış da vermirdim. Accountdan bir çıxış da vermirdim. Sadəcə olaraq çevirirdim və keçirdim demək, planşetə. Və beləcə işləyirdim. Təxminən bir il rahat deyə bilərəm ki, mən bu formada işlədim. Günlərin bir günü mənə atdılar bloka. Adını da qoydular ki, 2 dənə IP adres görsənib. Nəysə, səhərsi gün getdim Boltun ofisinə. Ümumiyyətlə, Boltun ofisindən birinci qəbul eləmirdilər. Yəni, orada girən kimi solda bir reception var. Reception dərkən bir polis oturub, bir dənə də Boltun işçisi oturub. Gəlirsən, nə üçün gəldiyini söyləyirsən. Əgər okeydirsə, sənin növbəyə yazır, adı, familiyalı, nömrəvi və oturub gözləyirsən. Çox vaxtı növbə olur. Yəni, qeydiyyat üçün mü gəlmirsən, nə bilim, blok üçün mü gəlmirsən, flitsən mi gəlmirsən baş ofisə, yəni və s. və ilaxır. Məndən soruşdular nə üçün gəlmişəm, dedim ki, bəs selfie blokundan düşmüşəm. Dedilər ki, o açılmayacaqdı, yəni boşuna özü yorma. Şimdi gedə bilərsən, sağ ol. Yəni, necə gedə bilərsən, yəni elə şey olar. Şimdi biraz qaldım bunlarla dirəşdim. Dirəşdim, axır mənə növbəni verdilər ki, ya da yəni əl çək. Yəni, gələ bunu, okey. Mən deyirəm açılmayacaq, inanmırsansa get əməliyyatçı eləsin, göstərsin. Nəsə, getdim, növbəm çatda oturdum. Dərdimi danışdım ki, bəs belə-belə işlədiyim vaxtı bloka düşmüşəm. Maşınım Destroyer'dır, çöldədir, çıxıb baxa bilərsiniz. Özüm də dedim, belə çıxmasın, taksi vlogları çəkirəm. Yəqin ki, məni tanıyırlar baş ofisimizdən. Yəqin ki, yox, tanıyırlar. Belə olmaz. Bir ildə belə işləmişəm, video sübutlarım da var. Başqasına profil verməmişəm. Həmən vaxtı taksi vlogu çəkirdim, görə bilərsiniz. Burası selfie
istəyi gəldi və mən getdim selfiedən, telefondan keçdim və yenidən qaydanda bloka düşmüşəm. Qaqaş baxdı, dedi ki, yaxşı, çalışacağım ki, açılsın, mənim əlimdə deyil. Sistem özü qərar verir, falan filan. Şimdi yazdı, pozdu, göndərdi, dedi 3 gün ərzində gözlə, 72 saat. Açılacaqsa açılacaq, bildiriş gələcək ki, sənə açıldı. Açılmayacaqsa da Allah köməyin olsun. Okey, durdum, çıxdım, getdim. O 3 gün oldu, nə bilim, bir 15-20 gün. Açılmadı. Paraleldə də mən, daha doğrusu ofisə gəlməmişdən də öncə, elə 8-i, ayın 8-i blok olan vaxtı da artıq başlamışdım mən dəstək xidmətinə yazmağa ki, bəs zəhmət olmasa məni blokdan çıxardım, nəyə görə bloka atmışsınız falan filan. Dəstək xidməti Kaksikdə də yəni yola verdi, şablon cavabları göndərir ki, sağ olun. Şimdi sizinlə əməkdaşlıq bir dəfəlik sonlandırılmışdı. Belə bir söz dedi. Yancaq doldum, mən məntəqəsindən satdım, indi davam edəcəm. Həmən gün səhərsi üst tutum Bolta, bu dəstək xidmətindən kömək görmədikdə. Nəsə bu ofisdən də sonra bir, dediyim kimi bir 15 gün keçdi. Paraleldə oradan buradan arayıb soruyordum ki, bəs neyniyək, necə eləyək. Və bir 2 yerdən də təklif almışdım. Biri 400 manat idi. Açırdılar. Heç kimə sir deyil, yəqin ki, hamı da eşidib. Səhv eləmirəmsə, onun bir araşdırılması da oldu. Boltun baş ofisindən çıxarılanlar da oldu. Və digər bir yer də var idi, o da bir müəyyən bir məbləğ demişdi. Və günlər keçdikcə artıq üzü yaya doğru idi. Yayda bilirdim ki, işlər biraz başlayacaq. Çünki turizmdə iş yoxdur deyə məcbur qalıb bot açdıracaqdım da, yəni xəttimi, pul verib açdıracaqdım. Nəsə sonra bir maillər mənə dedilər ki, xaricə yaz, maillər vasitəsilə 7-8 dənə elə ki, Boltun baş ofisidir, yəni xaricdəki olan ofisinə yaz, oralara yazdım. Heç birindən cavab gəlmədi. Hətta Support Bolt EU var, bunu da hamı bilir. Orada yazmışdım. Həmən o mənə 8 dənə mail atmışlar, onlara da atmışdım. Bir tekst ingilis dilində. Problemi qısaca izah eləmişdim ki, sürücüyəm, buna görə bloka düşmüşəm, zəhmət olmasa araşdırın, xəttimi açın. Burada 2 fərqli device deyil, Destroyer'dır, videoda da var. Nəsə bunların da xeyir olmadı. Sonra bir dostum var, Rüfət, buradan videonu izləyirsə ona da salamlar olsun. Demək bu da bilmirəm necəsə, harasa necə şikayət eləmişdisə, buna birbaşa baş ofis qəbul edən yox ha. Onun da üzəri bir ofis var imiş, bilmirəm hardadır. Oradan zəng gəlmişdi ki, bəs nə olub, nədir problem, yəni. Və bu orada öz dərdini danışandan sonra mənim də nömrəm vermişdi ki, bəs dostumun da bir problem var, o da bloka atmışsınız. O da bir mənasız yerə bloka düşüb. İmkan varsa onun da məsələsini araşdırın. Sonra mənə zəng vurdu, dedi ki, bəs belə-belə. Mənə zəng gəlmişdi, sənin nömrə vermişəm. Yəqin ki, səndən əlaqə saxlayarlar. Kör-körünə maşın sürməyində var ki, gözləri bir yum sürdü. Əlaqə saxladılar, dedilər ki, bəs baş ofisdən zəng vurmuşum falan filan. Bir uzun da danışığımız oldu, bir 10-15 dəqiqə. Və ona video subutla da YouTube'a yükləmişdim. Video subutla da göstərdim. Ona özünə də dedim ki, biri Pixel'di, dedi, Pixel 7'dir. Dedim, bax Google Pixel 7'dən zaten Azərbaycanda tək düşdü. İstəsəz gətirim həmən Google Pixel'də videolar göstərim. Yəni Pixel'də mənim üzərimdə olub, Destroyer'dakı Destroyer'dir. Yəni IP adresi görürsünüz. Gətirim, ona da baxın. Qardaşa o şimdi hər tərəfli sübut elədim ki, bəli, bu mən olmuşam, heç kimə mən profil verməmişəm. Buradan mənə zəng gələndən sonra mənə aydın oldu ki, daha doğrusu Qaqaş dedi ki, dedi sizdə bloklanma ona görə olub ki, sizin telefonunuzun biri
bir dəqiqə fərqlə demək ya telefonum mu səhvləmirəmsə telefonum bayılda göstərib. Sonradan o ikinci IP adresindən girdiyim bu həmin bu planşet isə 7-ci mikrorayon ətrafında göstərib. Mən oradan o sübutları da oradan göstərdim ki, dedim qardaş videonun gir falan dəqiqəsinə bax, mənə sifariş gəlir, mən 7-ci mikrorayona çatıram. Üst tanıma istəyir, mən sonra orada görə bilərsən, Bravo market var, Bolluq bazarın yanında. Oradan da görə bilərsən, yəni blok elə həmən ərazidə olub, telefon mənim üzərimdə, videolar telefonumda, videoda da 7-ci mikrorayon düşüb. Qardaşa hər şey aydın oldu, dedi qardaş düppədüz. Yenə də o şimdi yenə də sənədləşdirib, yenə də göndərirlər harasa bilmirəm ki, orada qərar verəcəkmişlər. Nəsə 3 gün onun da üzərindən keçdi, yenə də açılmadı. Artıq ümidlər üzülüb. Günlərin bir günü Boltun rəsmi səhifəsində gördüm bir video çıxıb. O video sonra da mənim bir neçə nəfər də atdı ki, bax da, yəni faktiki Boltun rəhbəri deyir ki, gəlin kömək eləyəcək. Yəni videoda belə bir çağırış edirdi ki, işbazlara pul verməyin, heç kimə pul verməyin. Nə dərdiniz varsa, yəni loru dildə desək, nə probleminiz varsa, yaxınlaşın Bolt ofisinə, biz sizin əgər həll olunacaq məsələdirsə, biz sizin məsələnizi araşdırıb xəttimizi açarıq. Heç kimə pul verməyin. Video çıxdı axşam, səhərsi mən durdum, getdim ofisə, dedim ki, qardaş, baxın, axşam saat belə bir video yayımlamışsınız. Gəlmişəm. Belə, yəni işbaza pul verməyəcəm. Buyurun açın. Şimdi qaqaş baxdı, nə dərdimi soruşdu, nə necə baş verib, heç nə soruşmadan. Bax dedi ki, ayın 10 martda burada olmusan, dedim bəli. Dedi, sorğulu təkrar bir də göndərirəm. Bəs get 72 saat gözlə. Dedim qardaş 72 saat kimi gözləyir? Yəni bu qərar verən kimdirsə, mənə göndərin onun yanına. Yox, hər sistemdirsə bura piyada keçididir də, yəni mənə sifət eləmək lazım deyil. Get. Evdə və sifət elə. Nə deyirdim? Bu Neftçilər metrosunun üstündə, yəni piyada keçidi yoxdur da. Piyada keçidi biraz qabağa gələndir. Rüstəm Rüstəmovdan söhbət gedir. Bu Makleylər bağıdır bu tərəfdə. Metronun başından hələ də piyada keçidi keçirlər. Orada piyada keçidi yoxdur. Nə vaxtsa qədim zamanlarda olub, silinib gedilib artıq. Orada piyada keçidi var. Yeraltı keçid var. Dedi 10 mart burada olmuşsan, sənə o şimdi göndərirəm. Dedim kim qərar verir? Əgər bu süni intellektlə idare olunursa da siz burada nəyə oturmuşsunuz? Yox qardaş, buna baş ofisdən yuxarıdan ya xaricdən baxmalılar, nəsə belə bir şey. Dedim indi necə olacaq? Dedi heç nə, get gözlə. Nəsə o gözlədən də nə bilim nə qədərsə bir 5 gün, 10 gün keçdi. Paraleldə mən də onunla bununla məsləhət edirəm. Nə bilim kimsə nəsə eşidirsə də mənə də yönləndirir ki, nə bilim get bu 500 açır, bu 300 açır. Get bu filitə qoşul, filit bəlkə açdı. Get nə bilim nə, hərə bir məsləhət verir, sağ olsun. Uzun sözün qısası heç cür açılmırdı. Ramazan bayramı, Ramazan deyirəm, Qurban bayramı günləri nə vaxt idisə yadımdan çıxıb. 3 günlük bayram vermişlər. Təsəvvür edin, mənim profilim gecə saat 12-yə qalmış falan. Çünki mən biri işləmiş telefonumu qaldırıb baxanda gördüm yuxarıda bildiriş gəlib Boltdan ki, girişiniz bərpa edildi, aktiv olub qazanmağa başlaya bilərsiniz. Şoka düşdüm ki, yəni bu necə olurdu? Yəni bu Azərbaycandakı ofisçidirsə, yəni bazar günü bunlar işləmir. Avropa idisə bu vaxtı iş olmur. Onlarla da bizim aramızda o qədər də böyük fərqi yoxdur. Yəni belə bir təsadüf nəticəsində dediyim kimi bizim bayram günlərində və gecə saat 12-yə qalmış 10 dəqiqəmi, 5 dəqiqəmi bu ərəfələrdə təsadüfən blokdan çıxdım. İndi Allahdan oldu. Bilmirəm indi adını nə qoyacaqsınızsa, axır ki blokdan çıxdım və bir neçə adam mənə də məsləhət verən zaman belə bir şey demişdi mənə ki, əgər açılmasını istəyirsənsə bir neçə dəfə təkidlə get, hər dəfə açacaqlar axırı. Həftədə bir dəfə, nə bilim 2 həftədən bir get, dayanmadan get, açacaqlar. Bilmirəm ona görə idimi, yəni mən bir tərəfdən dəstək yazdım, nə bilim 2 dəfə ofisə getdim.
Support'a yazmağın da bir mənası yoxdur. Support Bolt EU var. Mənə bildim o xarici maildir. Sən demə orada Azərbaycandan gələn mesajları elə Azərbaycanlılar cavablandırırmış. Çünki yazıb qutu bitirəndən sonra altda best regards, yəni xoş arzular da. Birinin adı İlham idi, birinin adı nə bilim Səbinə idi, nə idi. Yəni iki dənə gördüm Azərbaycan adlarıdır. Orada bir yazmağın bilməm mənası oldu mu, olmadı mı? Yəni mənim tarixçəm, mənim hadisəm belə oldu. Bilməm nə qədər sizə faydalı olarsa, mənim keçdiyim yol faktiki olaraq açılır və pulsuz da açılır. Əgər nahaqdan bağlanıbsa, hətta mənim işlədiyimə görə, yəni doğrudan da bir problem yaradaraq da bloka düşənləri də bəzən açırlar. Məsələn, bir nəfər keçən dəfə dedi ki, mən təkidlə gedirdim. Halbuki məndə konkret olaraq selfie-də problem vardı. Yəni dostuma vermişdim profilimi. Getdim kişi kimi də boynuma aldım ki, dostuma vermişəm, bilməmişəm, səhv eləmişəm, üzrlə hesab eləyin. Açın da bir də belə söhbət olmayacaq. Bir neçə dəfə gedəndən sonra açılıb. Və bunun kimi çox belə bir hadisələr eşitdim, dedilər, paylaşdılar, mən də sizinlə paylaşıram. Əgər sizin də belə bir nəsə buna oxşar bloklarınız olubsa, şərhlərdə yazın, qısaca nə üçün bloka düşmüşdünüz və necə açdırdınız. Pulla da açdırmışsınızsa yazın, pulla açdırdım. Pulsuz açdırmışsınızsa necə açdırmışsınız, o haqda qısaca yazın. Kimlərəsə faydalı olar, çünki bir ara dəhşət çox idi bloklanma. Səhv eləmirəmsə son zamanlar azalıb. Amma nahaq yerə bloklananlar bir ara dəhşət çox idi. O yüzden də Bolt'un baş ofisində müəyyən dəyişikliklər oldu. Biraz rüşvət yeri açılmışdı. Yəni bunu hamı gördü, bildi yəqin ki, taksi camiyyəsində heç kimə sirri olmadı. Belə düşünürəm faydalı oldu. Dedim bir bölüşüm, əgər bloklanmamı demişəmsə, çünki nə bilim yüzlərlə insan yazırdı, pozurdu ki, nə oldu, açıldı, açılmadı. Hər bir tərəfdən kömək eləmək istəyirdi. Və yaxud da necə blokdan çıxdın, çıxmadın, bu haqda öyrənmək istəyirdi. Blokdan çıxmışam. Hal-hazırda yüngül bir diriliş var idi turizmdə. O yüzden biraz qayıtmışam turizmə tərəf. Bu yaxın günlərdə bilmirəm, vaxtım olacaqsa, tam gün olmayacaq. Çünki ayın 11-nə kimi bir paketim var. Ondan sonra bilmirəm olacaqsa yoxsa yox. Olmalıdır. İndi boş vaxt tapdıqca inşallah ki, taksi videolarına da qaydacağıq. O yüzden kimlər kanala abunə deyilsə, zəhmət olmasa kanala abunə olun. Təkcə taksi vlogları üçün də deyil, bir dəstək üçün də. Videonu mütləq şəkildə bəyənin. Bloka düşən, düşməyən digər bir tanışınız, dostunuz varsa videonu bölüşün, paylaşın. Daha çox insanın qarşısına çıxsın. Bəlkə kiməsə bir xeyrim dəymiş olar. Kimsə də eyni bu yolla gedib blokdan çıxar, Allah uzun yetirsin. Bloka düşmək bir taksi sürücüsü üçün çətindir. Mən də bir neçə ay çətinlik çəkdim. Turizmdə də vəziyyət pis idi. Çox pis idi. Fevral ayından bəri İranda başlayan müharibədən sonra. O yüzden taksi mütləq şəkildə mənə lazım idi. Və iyun ayında çox da əlimdən tutdu. Yəni nəysə, yəni əlimdən tutdu. Belə, özünüzə yaxşı baxın. İnşallah gələn videolarda səslənərik. Nəsə suallarınız varsa və hansı tip content videolarım çəkilməsi və gəlməsini istəyirsinizsə şərhlərdə yazın. Və bütün şərhlərinizə inşallah ki, cavab verəcəm. Özünüzə yaxşı baxın. Hələlik.